İtaliyada səfərdə olan spiker Sahibə Qafarova bu ölkənin Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Naziri ilə görüşüb. İtaliyalı nazir iki ölkə arasında əlaqələrin yüksək səviyyədə olduğunu vurğulayıb. Sahibə Qafarova da qeyd edib ki, əməkdaşlığın bütün sahələrdə inkişafı üçün böyük potensial var. Parlamentin sədri İtaliya Deputatlar Palatasının sədri Roberto Fico ilə də görüşüb. Roberto Fico müzakirə edilməli mövzuların spektrinin geniş olduğunu deyib. Dağlıq Qarabağ münaqişəsinin başa çatmasından söz açan Palata sədri sülhün davamlı olacağına inamını söyləyib. Sahibə Qafarovanın başçılığı ilə nümayəndə heyəti daha sonra Romada İtaliya-Azərbaycan Dostluq Qrupunun və İtaliya-Azərbaycan Dostluq Assosiasiyasının üzvləri ilə görüşüb. Parlament sədri Ermənistanın qeyri-konstruktiv mövqeyindən danışaraq deyib ki, İrəvan minalanmış ərazilərin xəritəsini təqdim etməkdən imtina edir. Eləcə də 10 noyabr bəyanatından sonra Azərbaycan ərazisinə göndərilmiş terrorçuları beynəlxalq ictimaiyyətə hərbi əsir kimi təqdim etməyə çalışaraq diqqəti bəyanatda əksini tapan əsas məsələlərdən yayındırmağa səy göstərir.